Hər vaxtınız xeyirli olsun dəyərli izləyicilərimiz. Sizlərə sözün əsl mənasında yüksək keyfiyyətlə inşa olunan, əla təmirli, möhtəşəm bir həyət evimizi təqdim edirəm. Baxın, evimizin belə bir gözəl xarici görünüşü var. 3 balkonlu, 4 otaqdan ibarət olan kupçalı, çox gözəl bir yerdə yerləşən gözəl bir həyət evimiz satılır. Belə bir geniş həyətyanı sahəsi var. Maşallah olsun, həyətdə toy etmək olar. Tarqovu daşlarla döşənmiş çox gözəl belə bir həyətyanı sahəsi, həyətdə gözəl işıqlandırma sistemi quraşdırılıb, qaz, su, işıq, kanalizasiya var. Küçə qapısının önünə kimi asfalt xətt, Masazır qəsəbəsi Şəhid Zaur Həsənov küçəsində yerləşir. Təqdim etdiyim həyət evi Masazır qəsəbəsinin ən hündür ərazilərin birindədir. Və bu ev satışda çox qalmayacaq dəyərli izləyicilərimiz. Baxın, həyətyanı sahəsinin gözəlliyinə baxın. Evin tikilişi zamanı qoşa kubikdən istifadə olunub, yerdən kürsülüdür, mərtəbələr arası monolit betondur. Başlanğıcından sonuna kimi yüksək keyfiyyətli təmir tikinti materiallarından istifadə olunmuş bu həyət evimiz 135 min manatla satışa çıxarılıb. Qeyd edim ki, real alıcılara çox gözəl, real bir endirim olacaq. Evimiz yerdən 5 daş kürsüdədir. Belə bir gözəl xarici görünüşü var, bir daha da qeyd edim və keçək vaxt itirmədən daxili görünüşü ilə sizləri daha yaxından tanış edim. Və nəzərinizə çatdırım ki, bu ev satışda çox qalmayacaq. Nəyə görə? Çünki yerləşmə yeri çox ideal bir ərazidədir. Pləkanlar tamamlanacaq. Evdə bir günlük, 2 günlük iş qalıb ki, onlar hamısı yekunlaşıb, tam hazır şəkildə sizlərə təhvil veriləcək. Döşəmə hissəsi istipoldur. Evə daxil olduqda geniş dəhliz sahəsi, sağ hissədə gözəl mətbəx. Baxın, belə bir əla bir mətbəxi var, pəncərəsi öz həyətinə baxır, bir daha da qeyd edirəm. Masazır qəsəbəsində Zaur Həsənov küçəsində yerləşir. Qapıyacan yolu asfalt hündür ərazidədir. Marşrut xəttinə, məktəbə və lazımi yaşayış obyektlərinə çox yaxın əla bir yerdə yerləşir. Bu hissədə evimizin qonaq otağıdır. Baxın, belə bir gözəl qonaq otağı var. Döşəməsi laminatdır, kombi xətləri çəkilib, TV xətti, kondisioner xətti hamısı çəkilib. Çox mükəmməl evlərdən biridir. Bir daha da qeyd edirəm, bu evdə satışda 2 ədəd idi, biri artıq, yəni iş gedə-gedə satıldı. Baxın, bu evimizin də təmir işləri yekunlaşmaq üzrədir. Kollektor sistemi pləkanın alt hissəsindədir. Burada yerləşir sanuzel. Evin tikilişi zamanı qoşa kubikdən istifadə olunub. Mərtəbələr arası monolit betondur. İnternet xəttinə kimi hazır vəziyyətdədir. Və qalxırıq evimizin ikinci mərtəbəsində yerləşən yataq otaqları ilə sizləri tanış edim. Dəyərli izləyicilərimiz, bu evi əldən qaçırmayın. Bu evi əldən qaçırmayın. Mükəmməl bir evdir. Mükəmməl bir yerdə yerləşir. Masazır qəsəbəsində ən yaxşı ərazilərin birindədir. Evin damına çıxış hissəsi var. Belə bir gözəl sanuzel üçün ayrılmış otağı. Burada evimizin birinci yataq otağıdır. Heyvan sahəsinə keçid var. Bu hissədə şkaf üçün yer nəzərdə tutulub. Təmir zamanı gördüyünüz kimi çox gözəl, yaxşı materiallardan istifadə olunub. Bütün pəncərələrin qabağı açıqdır. Ümumi eyvan sahəsi və digər bir yataq otağı. Hörmətli izləyicilərimiz, buyurub zəng edib maraqlana bilərsiniz.